Kəbə. Təxminən 2 milyon əhalisi olan Məkkə şəhərində yerləşən müqəddəs məkan. Hər il 20 milyon insan buranı ziyarət edir və bura heç vaxt bağlanmır. Günün 24 saatı, ilin 365 günü bura açıqdır və bu 4000 ildən bəri belədir. Xoş gəlmisiniz. Bu məkanda göstərilən xidmətlər ziyarətçilərin Kəbə təəssüratlarını necə daha rahat və daha yaxşı hala gətirə bilər? Allah Teala İbrahim əleyhissəlamə belə buyurmuşdur. Evimi təvaf edənlər, namaza duranlar, rükü və səcdə edənlər üçün təmizlə. Müfəssirlər belə deyirlər. Təmizlik təkcə mənəvi təmizlikdən ibarət deyil, eyni zamanda maddi təmizliyi də ifadə edir. Buna görə də gəlin təmizlik mövzusu ilə başlayaq. Heç vaxt bağlanmayan bu qədər böyük bir məkanın təmizliyi, milyonlarla insan buranı ziyarət edərkən necə həyata keçirilir? Adi halda dünyanın hər yerində müştərilər çıxdıqdan sonra təmizlik işlərinə başlanılır. Yaxşı, bəs 7 gün 24 saat açıq olan bir yerin təmizliyi necə edilir? Təbii ki, çox qürurluyam. Allaha həmd olsun, mən də təmizlik işçiləri və nəzarətçilərlə təvaf yerini təmizləmək şərəfinə nail oldum. Bax, orada kameralar var. Ora bax, ora. Bəs çorab geyinmirsiniz? Sürüşmərsiniz? Xeyr, biz bu işi bilirik. Hə, siz işin əhlisiniz, məşallah. Allahın izni ilə birazdan bütün qrupla təvaf yerinin təmizliyinə başlayacağıq. Bir daha xoş gəldiniz. Getdi, getdi, arxanızdayam. Haydi. İndi suyu bu formada tök və bunu bu tərəfə doğru hərəkət etdir. Aydındır? İşə başladığımızda təbii ki, bunda da bəzi incəliklər var. İşçilərdən biri gəldi və mənə süpürgəni necə tutmalı olduğumu göstərdi. Süpürgəni sağ əldə tutmağın və ya sol ələ götürməyin üsulu var. Süpürgəni düzgün tutmaq vacibdir, çünki əks təqdirdə su yanlış tərəfə gedir. İndi başa düşdüm. Kameralar hardadır bilmirəm, amma indi çox yaxşı başa düşdüm. Şöyə, şöyə. Qaçmaq məcburiyyətindəyik. Biraz yavaş etsək olmaz. Açığı yoruldum. Yəni işin yarısında yorulmuşdum. Əsl idmandı. Əyləncəli görünə bilər, amma əslində vaxtında bitirə bilmək üçün ciddi səy göstərmək lazımdır. İşləri sürətləndirmək üçün bəzən də qaçırlar. Çünki həm də arxalarında təmizlik maşınları var. Maşallah, çox yaxşı idin. Sən də çox yaxşı idin. Maşallah, siz yorulmursunuz, mən məhv oldum. Bitti, Allah razı olsun. Allah razı olsun, ilk dəfəyə görə çox yaxşı idin. Əla, sizlər də çox yaxşı təlimçiydiniz. Bəli, indi təmizliyi bitirdik. Baxaq görə işimiz nə qədər çəkdi. Biz bu nəhəng məkanı təmizlədik. Bu əsnada təbii ki, minlərlə insan Kəbəni təvaf edirdi. Təmizlik işi də uğurlu bir şəkildə sona çatdı. Təmizlik prosesi yuxarıdan belə görünür. Təxminən 25-30 dəqiqə çəkdi, dəqiq bilmirəm. Bu qədər insan təvaf edərkən, təmizlik işi də həyata keçirilir. Təmizlikdə eyni zamanda gözəl qoxulardan istifadə edilir. Təmizlik suyuna gül suyu da əlavə edilir. Eyni zamanda daxilində kimyəvi maddələr olmayan təbii məhsullardan da istifadə edilir. Bunlar gözə və cildə heç bir şəkildə zərər vurmurlar. Təvaf edən insanlar bu gözəl qoxunu hiss edə bilirlər. Bu qədər. Məscidül Haramda təmizləyməyən tək bir nöqtə belə yoxdur. 1800 təmizlik işçisi, 40 təmizlik maşını, ərazini təmizləmək üçün 60 maşın var. Məscidül Haramın içində və çölündə toplam 2000 zibil konteyner var. Yerlər təmizlənir, qapılar, minarələr, tavanlar, ümumilikdə hər yer təmizlənir. Məscidül Haramda təmizliyin digər önəmli nöqtələrindən biri də
xalçalardır. Son genişləndirmə işlərindən sonra məsciddə hal-hazırda 40 min xalça mövcuddur. Bu xalçaları yan-bayan düzsək, uzunluğu Ciddə və Məkkə şəhərləri arasındakı məsafədən uzun olar. Bəs bu xalçalar necə təmizlənir? Xalçaları toz və kirlərdən təmizləmə mərhələsi burada maşınlarda sıxma üsulu ilə həyata keçirilir. İndi yuma mərhələsindəyik. Xalçalar burada əvvəlcə su ilə yuyulur, sonra sabunla təmizlənir. Ardından təkrarən su ilə yuyulur. Qurulama mərhələsində isə xüsusi qurutma maşını ilə xalçalar qurudulur. Qurğu xalçanı son damcıya qədər sıxır. Proses tamamlandı. Təbii ki, bu qurutmanın ilk mərhələsi idi. Bu necə açılır? Hə, üstündə açmaq üçün düyməsi varmış. Bu ilk qurutma mərhələsi idi. 5-ci mərhələ xalçaların hava alan bir yerə sərilməsidir. Bu şəkildə xalçalar tamamilə quruyur. Sonra isə depoya gedir. Paketlənmə prosesindən əvvəl xalçalar tozu və qalan ləkələri aparmaq üçün süpürülür, sonra isə paketlənir. Bu deponun 15 min xalça tutumu var. Normalda bağlıdır. Ehtiyac olduqda isə xalçalar hərəmə göndərilir. Daha sonra xalçaların ətirlənməsi işi başlayır. Bütün xalçalar gül suyu ilə ətirlənir və bu iş gündəlik olaraq davam edir. Qoxu və xuşu arasında həqiqətən qüvvətli bir bağ var. Səcdə etdikdə o xoş qoxunu alırsan. Bununla ibadətdə xuşu və diqqəti cəmləmək asanlaşır. Çox təəssüf ki, bəzi məscidlərdə buna fikir vermirlər. Xüsusən də səcdə etdikdə burnuna xoş olmayan qoxular gələ bilir. Sizcə bu xuşuya kömək edə bilərmi? Xeyr. Hərəmdə ətirlərə önəm verilməsinin əsas səbəbi zəvvarları ziyarətlərinin hədəfinə çatmağı asanlaşdırmaqdır. Sadəcə xalçalar deyil, havanı da buxurla ətirləyirlər. Kəbənin örtüyünə, Həcərül Əsvədə hər yerə ətir vururlar. Hərəmdə ziyarətçilərin istifadəsi üçün göstərilən ən vacib xidmətlərdən biri də tualetlərdir. Düşünün, yeni genişləndirmə işləri ilə birlikdə burada 13 min tualet var. Bu tualetlər gün ərzində 4 dəfə təmizlənir və bu tualetlərin əksəriyyəti yerin altındadır. Bütün tualetlərdə havalandırma və təcili çıxış işarələri mövcuddur. Milçək tutanlar indi də bu cihazı əlavə eləyiblər. Bu cihazda faydalı bakteriyalar var. Bu bakteriyalar pis qoxuya səbəb olan bakteriyalarla qidalanır. Beləcə tualetdən istifadə edənlər pis qoxu almamış olurlar. Zəmzəm. Çox qədim bir quyu. Yaxşı, milyonların ehtiyacını qarşılayarkən o necə idarə olunur? Hərəmin hər yerində, bu geniş məkanın hər yerində zəmzəm dispenserləri var. Bəli, cəmi 25 min dispenser var. Gündəlik olaraq hazırlanır və təmizliyi həyata keçirilir. Bu çox böyük bir layihədir. Doğrusunu Allah bilir, bəlkə də dünya üzərində ən böyük su paylama layihəsidir. Hər gün bu suyu çoxlu sayda insan içir. Bu səbəbdən zəmzəmin tibbi yoxlanışı üçün hər gün ayrı ayrılıqda 100 nümunə götürülür. Laboratoriyada suyun tərkibi yoxlanılır, dispenserlərdə problem varmı deyə baxılır. Yenə qarşılaşdığım gözəl bir xidmət var və mən də bu xidmətdə iştirak etdim. Təvaf edənlərə zəmzəm paylanılması. Bunun üçün xüsusi işçilər var. Belə bir şey geyinirlər. Paltarları budur, bej rəngində. Bunlar yalnız zəmzəm paylanmaq üçün xüsusi olaraq vəzifələndirilmiş işçilərdir. Xoş gördük, adın nədir? Cəmil. Cəmil, yəni gözəl. Allah günlərini gözəlləşdirsin. Allah qəbul etsin. Şəfalı olsun. Əyyək. Təqəbbəl Allah. Şərab mübarək. Şərab mübarək. Təqəbbəl Allah. Əhlən və səhlən. Əhlən və səhlən. Əssəlamu aleykum. Adı nədir? Nam kiya hə? Anaya. Anaya. Maşallah, maşallah. Yenə istəyirsən, yoxsa bəsdir? Dualarınızı da unutmayın. Dua edin bizim üçün.
Əhməd Əş-Şüheyri? Necə tanıdın məni? Üzümdə maska var axı. Gözlərimdən inanılmaz. Təqəbbəl Allah. Şərab mübarək, ədəyilnə. Adın nədir? Muhammed. Pakistandansan? Hə, Bangladeş, maşallah. Bangladeş müsəlman sayına görə 4-cü ölkədir. Orada 150 milyon müsəlman yaşayır. Əssəlamu aleykum, necəsiz? Allah həmd olsun, lahorluyuq biz. Deməli, lahordansız, maşallah. Bax, bu, hərəmin gözəlliyidir. Hər irqdən insan var. Zəmzəm quyusu bilirsinizmi hardadır? Arxamda məqam-ı İbrahim ilə Həcər-ül Əsvəd arasında yerləşir. Kəbədən 21 metr uzaqlıqda, 30 metr dərinlikdə. Zəmzəmin iki qaynağı var. Səfa ilə Mərvə qaynağı və Kəbə qaynağı. Hacıların ehtiyacından əlavə qalan su yerin altındakı borularla Kəbədən təxminən 4 kilometr uzaqlıqdakı Kral Abdullah Zəmzəm toplama məntəqəsinə gedir. Bu toplama yeri tamamilə avtomatik olaraq işləyir. İndi gəlin ora baxaq. Burada ilk addım bu plastik şüşələrdir. Onları bura atırlar. Buradan da istehsal xəttinə gedir. Kiçik şüşələr bu 5 və 10 litrlik su qablarına çevrilir. Bu maşın isə hər saniyədə bir şüşə istehsal eləyir. Bu da şüşələrə etiket vurma mərhələsidir. Tamamilə avtomatikdir. Şüşələrin yuyulma mərhələsi. Şüşələr əvvəlcə yuyulur. Qapaqların bağlanması da avtomatik olaraq həyata keçirilir. Yığılma və paketləmə. Şüşələr bağlanır və bu avtomatik tunellər vasitəsilə depoya göndərilir. Bəs sizcə bu deponun tutumu nə qədərdir? 100 min şüşə, 500 min, 1 milyon, xeyr. Bu depoda həcmi 10 litr olan 1 milyon 700 min ədəd şüşə saxlanıla bilir. Hamısı paketlənir və buradan da istifadəyə göndərilir. Nəyə görə zəmzəm suyunun paylanması bu qədər vacibdir? Çünki əvvəl suyun paylanılmasında xüsusi bir sistem yox idi. Əvvəllər bu proses necə gəldi edilirdi? Hacılar suyu baha alırdı. Bəzən aldıqları suyun zəmzəm olduğundan və ya başqa bir su ilə qarışmadığından əmin ola bilmirdilər. Bu prosesin təşkili və sistemləşdirilməsi hacılar suyu güvənərək alsınlar deyə edilib. Artıq aldıqları şeyin yoxlanışdan keçirilmiş, sağlam, zərərsiz olduğundan əmin olurlar. Çox gözəl, planlı və avtomatik bir sistemlə. Çox gözəl xidmətlər var. Əslində, mənim belə bilmədiyim çoxlu xidmət növü var. Ancaq bu mövzunu araşdırmağa başlayanda öyrəndik. Məqra deyə çox gözəl bir xidmət var. Nə olduğunu bilirsinizmi? Dünyanın hər hansı bir yerində, evinizdən oturduğunuz yerdə, icazətli bir şeyxin qarşısında Quran oxuduğunuzu düşünün. Bəli, bu xidmətlə mümkündür və təmənnasız olaraq təqdim edilir. Günün 24 saatı və düşünün, bütün hafizlər 10 qiraət icazətinə sahibdir. Yəni, istər veriş, istər hafs, istər həmzə qiraətində oxuyun, ya da istədiyiniz hər hansı bir qiraətdə. 180 fərqli irqdən olan insanlar bu xidmətdən faydalanırlar. Bu xidmət 3 il əvvəl başlayıb və bu 3 ildə 500 mindən çox görüş keçirilib. Maşallah, Abdurrahman İsveçdən qoşulub. Təkrar et. Hə hərfini düzgün oxu. Bismillahirrahmanirrahim. 6 və ya 7 yaşındadır. İsveçdən, evindən qoşulub. Adə, adə, nini, ləti.
Bir sözlə məqra xidməti xəfifə ala bilməyəcəyimiz bir xidmətdir. Biz ərəblər üçün bir məscidə gedib, bir məscid imamı tapıb onun üçün oxumaq ya da uşaqlarımıza öyrətmək asandır. Lakin uzaq ölkələr üçün həqiqətən də möhtəşəm bir xidmətdir. Bəzi şəhərlərdə uşaqlara Quran öyrədə biləcək heç kim yoxdur. Hərəmdəki bu şeyxlərdən faydalanır, onlardan öyrənirlər. Fərqli bir şey etmək, bəzi hazılara sürpriz etmək istədik və Kəbənin yeni örtüyünün naxışlarında onların da əli olsun istədik. Gələn il üçün Kəbənin örtüyünü işləmək istəyirsiniz? Kəş ki, çox istəyirəm. Allahın salamı üzərinə olsun, necəsən? İşlər necədir? Allah ömrünü bərəkətləndirsin. Biz yaxşıyıq, kiminlə birlikdəsən? Bu əllər havasını iyanə verməyə gedirəm. Necə yəni? Yəni, birini tapıb bunu ona verəcəksən? Xeyr, gedib ofisə verəcəm. Bir dostum bu arabanın anasının adına iyanə verilməyini istədi. Arabanı aldı və hərəmə bağışlayır ilə? Maşallah, Allah bərəkət versin. Gələn il üçün Kəbənin örtüyünü işləmək istəyirsiniz? Əlbəttə, gözəllər. İndi Kəbənin örtüyünün toxunduğu yerə gedirik və naxış vurmağa siz də kömək edəcəksiniz. Gələn il üçün Kəbənin örtüyü olacaq. Bizim üçün şərəfdir. Ayləri əlimlə işləyəcəm. Xəyal kimidir. Allaha şükürlər olsun. Hamısı onun lütfüdür. Bu işlər qismətdir. Allah sənin üçün də yazıb. Məlik Abdüləzizə aid bu kompleks Kəbənin örtüyü üçün qurulub. Burada illik olaraq Kəbənin örtüyü hazırlanır. Allah ömrünü bərəkətləndirsin, maşallah. Bu Allahın lütfüdür. Altdan çəkəcəksən. İynəni burdan sal, əlinlə itələyib tam arxasından soldan çək və dart. Həsən qardaş nə qədər toxudu, maşallah. Başlayaq. Bismillah. Kəbə örtüyünü toxumaq üçün təlim nə qədər çəkir? 9 ay. Burada təcrübə keçirik. Sadəcə öyrənməsi üçün 9 ay? Bəli, kursdan sertifikat alırlar, ondan sonra burada işləməyə başlayırlar. Abdülcəlil qardaş qonaqları bura gətirən maşının sürücüsüdür. Ziyarətin məqsədini eşidəndə çox təsirləndi və ağlamağa başladı. Buna görə naxış vuran ziyarətçilər sırasına onu da əlavə etdim. Abdülcəlil qardaş hindistanlıdır. Allah salamatlıq versin, müvəffəq etsin. Xeyir duanı istəyirəm. Allah səni xeyirlə mükafatlandırsın. Görüşərik, çox sağ olun. Əşyaların qorunması da göstərilən xidmətlərdən biridir. Ziyarətçilərin istifadəsinə verilmiş fərqli həcmlərdə 2000 dolab var. Və proseslər asanlaşdırılıb, tamamilə avtomatikdir. Ərəbcə və ya ingiliscəni seçə bilərsiniz. Depozit, qapını açırıq. İçərisində bateriya doldurmaq üçün USB port belə mövcuddur. Bunlar da göstərilən xidmətlərə daxildir. Bağlayırıq, ödəniş edirik. Bank kartı ilə də ödəniş etmək olur. Sizə əməliyyatın qəbzi verilir, işiniz bitdikdə isə barkodu bura oxudursunuz, qutu açılır və əşyalarınızı da alırsınız. Hər şey çox asandır. Təbii ki, Məkkə çox isti bir şəhərdir. Yayda istilik 40-50 dərəcəyə qədər yüksəlir.
Ziyarətçilərin istinin təsirinə məruz qalmamaları çox vacibdir. Xüsusilə də namaz qılanda. Sərinlik məsələsi də həqiqətən önəmli bir məsələdir. Soyutma sistemi, böyük ərazilər, qarışıq qruplar. Burada hərəmi soyutma sistemlərindən biri yerləşir. Əlbəttə, qapı indi çətin açılır, amma açmağa çalışacağam. Oy, üzr istəyirəm. Hər şey yaxşıdır. Xahiş etsən, bir-iki nəfər mənə kömək edə bilər. Sadəcə bunu ora qoy, bəsdir. Olar? Bəs. Okey, tamam. Bismillah. Bismillah. Sən sadəcə dua et. O, cərəb edək. 20 məkana? Yalla. Gəl, gəl. Eş mi çəvr? Daşı gətir, daşı. Hə. Əla, çox sağ ol. Yerin altında yüzlərlə kondisioner, eyni zamanda altımızda da soyuq su boruları var. Hansı ki, Əl-Hərəmi bütünlüklə soyutmağa kömək eləyir. Hərəmi ziyarət edənlər, xüsusilə günorta vaxtı yerin nə qədər soyuq olduğunu hiss ediblər yəqin. Mərmər ayaqları yandırmır və sərin olur. Bunun sirri mərmərin növündə gizlidir. Bu mərmərlər xüsusi olaraq Tassos adasından gətirilir. Yunanistanda bir bölgə, bir dağdır. Mərməri buradan xüsusi olaraq alırlar. Bu mərmərin özəlliyi odur ki, istini və işığı geri çevirir. Mərmərlərin sadəcə istiliyi deyil, hansı tərəfə doğru olmaları da xüsusi tənzimlənir. Diqqət yetirsəz görərsiz ki, mərmərlərin hamısı Kəbəyə tərəf düzülüb. Məsələn, indi biz insanların tavaf etdiyi bir yerdəyik. Əgər azan oxunarsa, Kəbəni görməsəz belə qibləni tapa bilərsiniz. Xəttin yönünə bir baxın, getdikcə əyilir. Bunu tənzimləmək mühəndisliyi nöqteyi nəzərdən asan bir iş deyil. Hərəmdəki bütün mərmərlər hissə-hissə döşənir. Mütəxəssislər tərəfindən yoxlanılır. Bu qardaşımız mərmərin üzərini təmizləyir. Mütəmmadi olaraq mərmərlərə baxış keçirilir. Yenə də daha əvvəl bilmədiyim gözəl xidmətlərdən biri, Əl-Məqsəd adlanır. Bu proqramla hərəmdə istədiyiniz yerə rahat gedə bilərsiniz. Hər şey yaxşıdır, əla, çox gözəl. Proqrama daxil olursunuz, start düyməsinə tıqlayırsınız. Müəyyən yerləri axtara bilirsiniz. Məsələn, xüsusi qayğı tələb edən insanlara göstərilən xidmətlər. Karlar və körlar üçün xidmətlər var. 50 arabası alına biləcək yerlər hamısı qarşımıza çıxır. Proqram bir neçə dili dəstəkləyir. İstədiyiniz dili də seçə bilirsiniz. Məsələn, indi biz 79 nömrəli Kral Fahd qapısına gedəcəyik. Proqramın əsas özəlliyi internetsiz olmasıdır. GPS vasitəsi ilə işləyir. Proqramda göstərir ki, Kral Fahd qapısına 2 dəqiqəli məsafə var. Təbii ki, bu hacıların işini asanlaşdırmaq üçündür. Nəticədə bura boş yerə vaxt sərf etməyə gəlmirlər. Qapıya çatdıq. Kral Fahd qapısı. Məscidül Haramda çox önəmli şeylərdən biri də... Səs sistemi. Dünyanın ən böyük səs sisteminə sahib yerlərdən birindəyik. Bu sistem, maşallah, təbarəkallah, sıfır xəta ilə işləyir. Yaxşı, bəs necə? 4 ədəd səs sistemi qurulub. Biri işləmədikdə o biri avtomatik olaraq işə düşür. İmam Quran oxuyarkən ya da namaz qılarkən səs kəsilməsin deyə. Niyə? Namaz qılanlar diqqətlərini toplaya bilsinlər, xuşuları pozulmasın deyə. İmamın səsi, avazı nə qədər gözəl olursa olsun, səsdə bir xırıltı olarsa, bu hər kəsi narahat edə bilər. Məscidül Haramda ümumilikdə 6000 səs gücləndirici, 4 ayrı səs sistemi var və 50 nəfər səs operatoru. İşləri sadəcə buranın səs sisteminə nəzarət etməkdir. Düşünün, müsəlmanların 80% ərəb deyil,
Ən çox müsəlman olan 5 ölkə Ərəb ölkəsi deyil. İndoneziya, Pakistan, Hindistan, Bangladeş, Nigeriya. Heç bir Ərəb ölkəsi deyil. Bununla bərabər, Məscidül Haram bütün müsəlmanlar üçün açıq olduğu kimi, fərqli dillərdə təqdim edilən xidmətlər də bütün müsəlmanların istifadəsinə verilib. Burada 65 dildə Quran tərcüməsi var. Bir cümə xütbəsinə qatıldıq. Mövzusu çox önəmli idi. İqsilikdən, təəssübdən bəhs edirdi. Düşünün, ordakıların çoxu imamın nə dediyini başa düşmürdü. Amma onlar üçün sinxron tərcümə var. Qulaqsızları götürüb telefona taxırlar və xütbəni öz dillərində dinləyirlər. Dengan menyalahi adab atau khilaful adab. Orang yang berbahagia adalah orang yang kaya. Dengan qanaahnya, besar dengan ketawaduannya dan agung dengan kebaikan akhlaknya. Eyni zamanda xütbəni başa düşməyən, ondan faydalana bilməyən karlar və lallar üçün də xidmət var. Sırf bu iş üçün işləyən insanlar var ki, bu insanlar faydalana bilsinlər deyə cümə günü xütbəni tərcümə edirlər. Aman Rasulü bima unzila ilayhi min rabbihi vel mu'minun. Biz ehtiyac sahiblərini önəmsəyən ilk ümmətlərdənik. Allah Teala Muhammed peyğəmbər sallallahu aleyhi ve sellemə kör bir səhabəyə görə Abəsə surəsindən xəbərdarlıq etmişdir. Burada Brail şrifti ilə xüsusi hazırlanmış Quranlar var. Gözləri görməyənlər oxuya bilsinlər deyə. Xüsusi ehtiyaclılara xidmət Məscidül Haramda çox diqqət yetirilən bir məsələdir. Belə insanlar üçün burada bir çox xidmətlər mövcuddur. Burada təmənnasız olaraq istifadəyə verilmiş 10.000 əlil arabası var. Həmçinin 400 elektrikli maşın da istifadəyə verilib. Həmçinin 2 və 3 nəfərlik maşınlar da düşünülüb. Ancaq hal-hazırda yoxdur. İnşallah gələcəkdə bu da istifadəyə veriləcək. Bu da 3 nəfərlik maşın. Təvaf edən əlillərə kömək edir. Eyni anda 3 nəfəri daşıya bilir. Sıxlığı aradan qaldırır, sürücü də gəzmək məcburiyyətində qalmır. Düzdür, bu xidmət hələ yoxdur, amma yaxın gələcəkdə olacaq inşallah. Bu da bir fikirdir. Təkmilləşdirilmə həmişə davam edir. Müəyyən bir mərhələyə gəlinir, sonra yeni fikirlər üzə çıxır. Könüllülər, xoş gördük, necəsən? Əlhamdülillah, yaxşıyam. Bizə özünü tanıt. Mən Basim Salih, gənc məkkəlilər qrupunda könüllüyəm. Nə ilə məşğulsuz? Dünyanın hər yerindən gələn yaşlılar və fiziki qüsurlu şəxslərə təvafda və sayda kömək edirik. Onlardan duadan başqa bir şey istəmirik. Həqiqətən çox gözəl bir şeydir. Könüllü olaraq ediləcək ən gözəl işlərdən biridir məncə. İnsanlara say və təvaf edərkən kömək etmək. Neçə saat işləyirsiniz? Bir gündə 4 növbə var. Hər növbə 6 saat işləyir. Yəni 24 saat ərzində? Bəli, bütün günü, bütün ili. Mən səhər 6:30-dan günorta 12-yə qədər çalışıram. Maşallah, Allah müvəffəq etsin. Vaxtınıza və işinizə bərəkət versin. Əssəlamu aleykum. Bizim üçün dua edin. Dua. Könüllülər bu şəkildə İndoneziyadan, Malaziyadan və digər yerlərdən gələn hacıların dualarını alırlar. Təbii ki, minlərlə kilometr qət edərək, bura gələnlərin mənəviyyatı hər gün bura gəlməyə vərdiş edənlərdən fərqlidir. Burada daim olanların qəlbləri öyrəşir. Amma onlar Kəbəni ilk dəfədir görürlər. Bəlkə də son dəfə olacaq. Bəlkə də bir daha heç vaxt gələ bilməyəcəklər. Onların duyğuları tamam başqa olur. Və biri könüllü olaraq onlara kömək edərkən, onların qəlbən dualarına sahib olmaq nə gözəl bir şeydir. Və Şəbab Məkkə gəncləri, Allah sizlərdən də razı olsun. Yeri gəlmişkən, könüllü məsələlərindən biri də iftardır. Oruç tutanlara iftar verilməsi. Burada bəlkə də dünyanın ən böyük süfrəsi qurulur. Yarım milyon tumsuz xurma Məscidül Haramın içində və yarım milyon xurma da Məscidül Haramın çöründə insanlara paylanılır. Bu iş üçün çoxlu sayda könüllü çalışır. Oruç tutanların iftarına kömək etmək üçün çalışırlar. Və bunu savab qazanmaq üçün edirlər. Bu işdən ləzzət alırlar, qürur duyurlar. Önəmli bir sual. Yəni, sizə bəhs etdiyim bu xidmətlərin içərisində heç bir xəta yoxdur mu? Təbii ki, var. Təbii ki, mükəmməl deyil. Çünki kamillik, mükəmməllik sadəcə Allaha aiddir. Bunlar bəşəri bir işdir. Bəzən şəxslərdən qaynaqlanan xətalar, bəzən uyğun olmayan şərtlərə görə xətalar ola bilər. Bunlar normaldır. Lakin vicdanlı bir insan Məscidül Haramdakı yeniliklərin ildən ilə artdığını inkar edə bilməz.
Hər yeni ildə mütləq əvvəlki ildən fərqli işlər edilir. Rəhmanın qonaqlarına xidmət proqramı Görüş 2030 layihəsinə daxil olan 12 proqramdan biridir. Bu layihəyə yüzlərlə yardım quruluşu müraciət edib. Qarşıdakı illərdə çox fərqli xidmətlər edəcəklər və bu, Görüş 2030 proqramının əsas işlərindən biridir. İlk növbədə əziyyət çəkən hər kəsə təşəkkür edirəm və gələcəkdə xidmət göstərəcək olanlara da müvəffəqiyyətlər diləyirəm. Səyəbən qəmələni əndə. Həcəkə xidmət fəxərxə. Nusun fiyəq de vos servis. It's an honor to serve you. Xidmət etən iftixar imas. Nəfxər bi xidmətikum. Bitti, işimiz qurtardı. Allaha həmd olsun, çox şey öyrənmiş oldum, təcrübə etdim. Çox təşəkkür edirik. Allah rahatlıq versin. Evlərinizdə qonaq olduq. Sizinlə söhbət etdik. Bu filmdə eşitdiyiniz gözəl bir söz, gözəl bir fikir, ümumiyyətlə gözəl olan nə varsa, hamısı Allahdandır. Yanlış nə varsa, xəta etdiysə, yanlış bir şey dediksə, qəsdən etməmişik və xəta bizdəndir. Kamillik isə Allaha aiddir. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bu video Bəyinə kanalı tərəfindən tərcümə edilmiş və səsləndirilmişdir. Daha çox videolar üçün kanalımıza abunə olmağı unutmayın.